animasiyalarda əslində fərqli hissələr bölünür. Bunlar personaj animasiyası da ola bilər və ya digər məhsulun təqdimatı da ola bilər. Əsas reallığa, yəni əgər personajdırsa, personajın real həyatda insanın hərəkətlərinə uyğun, hərəkətlərinə üstünlük verilir. Personajları canlandırmaq üçün əvvəlcə, əgər cizgi filmdirsə, rəssam tərəfindən bu eskizlər hazırlanır. Sonra vektor proqramlarda personaj yığılır vizual formada. Əgər 3D animasiyadırsa, burada 3D modelləmə dövrəyə girir, 3D modellənir. Sonra rig mərhələsi gəlir. Rig mərhələsində personaj sümi sistemi deyilir ona. Rig mərhələsi tamamladıqdan sonra animasiya mərhələsinə keçirlər və beləcə personaj real həyatdakı insanların hərəkətlərinə uyğun animasiya olunur. Bu sahəni nəinki gələcəkdə, elə mən 6 ildir bu sahədə məşğulam, elə gələcəkdə də bu sahədə görürəm özümü. Yeniliyi etmək haqqında fikirləşmişəm, hətta hal-hazırda eləyirəm. Bu, Azərbaycanda çatışmayan bir sahə var, Azərbaycan dilində cizgi filmlər və bunu YouTube-da yayımlamaq məqsədi ilə cizgi film serialları istehsal edirəm. Hal-hazırda hazırlama mərhələsindəyəm. Yox, fərqli olur, çünki hər cizgi film üçün ayrıca ssenari yazılır, ayrıca obyektlər hazırlanır, modellənir, personajlar hazırlanır. Yəni, ümumi mövzu baxımından uşaq cizgi filmlə oxuşa bilər. Amma sırf orta yaşlı təbəqə üçün və ya böyük təbəqə üçün şərtdir ki, fərqli bir şey, fərqli ssenarili cizgi film hazırlamaq. Ssenarilərin çox vaxt özüm hazırlayıram. Bəzən də insanlara müraciət edirəm bu işlə məşğul olan həvəskarlara. Əllərində olan ssenari mənə göndərirlər. Uyğun görürəmsə, cizgi filmlərdə onları tətbiq edirəm. Yazdığım ssenarilər, əgər uşaqlar üçündürsə bu və internetdə yayımlanırsa, əsasən maarifləndirici məqsədi ilə olur. Bunlar uşaqlara hərfləri, rəngləri, rəqəmləri öyrətmək üçün hazırlanır cizgi film formasında. Əgər orta yaş təbəqəsi üçün hazırlanırsa, bu normal, yəni televiziyada gördüyümüz cizgi filmlər ssenarisində olur. Əgər yuxarı təbəqə üçün hazırlanırsa, böyüklər üçün multifilmdirsə, burada müəyyən zarafatlar da olur cizgi filmdə və daha böyük mövzular tətbiq olunur. Problemlər çox olur əslində, çünki bu animasiya sayəsi elədir ki, səhnə kadr-kadr işləmək lazımdır hər bir səhnəni. Problemlər ən çox animasiyadan sonra təbii ki, bildiyimiz kimi renderlər daha çox vaxt aparır. Və renderdən sonra vizual olaraq animasiya baxdıqda yaranan problemlər olur. O problemləri həll etmək üçün məcbur olub yenidən renderi qoymaq lazım olur animasiyanı. Və beləcə vaxt itkisi olur. Bəli, YouTube-da yerləşdirib xarici portfolio saytlarında yayımlayıram. Azərbaycan dilində olan cizgi filmlərdə Facebook səhifələrində yayımlayırıq. Yəni, Azərbaycan izləyicilər üçün. Nəyə görə? Bu əslində, belə deyək, bu sahə, bu cizgi film sahəsinə hələ çox diqqət ayrılmadığına görə və bu bir tərəfdə maliyyə tələb olunduğuna görə bu YouTube-a yüklənir. Nəyə görə? Sırf xarici dildə. Çünki xarici ölkələrdən baxış sayıları reklam gəlirini daha çox artırır və bu Azərbaycanda olan baxış sayına görə daha çox sayılır. Ona görə xarici dildə cizgi film hazırlamaq daha hələlik xeyir olur, nəinki Azərbaycan dilində. Amma hələlik paralel formada hazırlayıram həm Azərbaycan dilli cizgi film, həm də xarici dilli cizgi film. Belə deyək, təbii ki, fikirləşirəm gələcəkdə hazırladığım cizgi filmlər televiziyaya çıxsın, yəni cəhd göstərəcəm bu haqda. Sadəcə günü bugün YouTube televiziyaların yerini aldığına görə, yəni bu mənim apardığım statistikaya əsasən də belədir ki, valideynlər uşaqlarına adi yemək yedizdirəndə belə açıb YouTube-u cizgi filmləri izlətdirirlər onlara. Hətta bu dəqiqə smart televiziyalarda belə YouTube-a girmək mümkündür və buna görə də uşaqlar cizgi filmi YouTube-dan daha çox izləyir, nəinki televiziyadan. Intro və şapqalar əsasən verilişlər üçün hazırlanır. Bu verilişlər televiziya verilişlərinə daxildir, internet verilişlərinə də. Yəni, verilişin konsepti nəyə aiddirsə,
şapka da introda təbii ki ona uyğun verilişdə olan elementlərdən ilhamlanaraq hazırlanır. Onun səbəbi mən belə görürəm ki, əgər bir intronu animator hazırlayırsa, məncə əgər o animator həqiqətən öz işini bilirsə, ona kənarda müdaxilə etmək düzgün deyil. İntronun pis yaranmasının səbəbi də odur ki, animator intronu belə görür. Yəni onun beynində olan səhnəni vizuallaşdırır. Əgər animasiyadan anlayışı olmayan insan kənardan buna müdaxilə edib nədəsə dəyişiklik etməyini istəyirsə, təbii ki, ortada pis bir vəziyyət yaranır.